Birinci cümle sual cümləsidir. Sual cümləsində təklif bildirmədiyi halda sam istifadə edə bilmirik. Burada da təklif bildirmir, sadəcə xoşlayıb xoşlamadığını soruşur. Və deməli, was əvəzindən, miqdar göstəricisindən sonra sayıla bilən cəm isim gəlməlidir. Sayıla bilməyən isim yox. Cheese, pendir deməkdir. O zaman bu variantı çıxacağıq. Və burada to verib, to, very, so ifadələrindən sonra A artıqlı gəlmir. A few, a lot of, a little belə şeylər gəlmir. Many, much, few, a little gəlir. Ona görə bu variantda çıxmalıyıq. Və many sayılabilən isimdən, much sayılabilməyən isimdən işlənir. Deməli, burada söhbət pendirdən getdiyinə görə bilirik ki, qidalar, ərzaqlar sayılmadığı üçün many istifadə edə bilməyəcək. Ona görə doğru variant olacaq much, yəni A variantı.